Tam əşyalı ev çıxardıram satışa. Özü də neçəyə? 59 500 manat. 3 otaqdan ibarət olan evdir. Ev sahibi çox az müddət ki yaşayır. Bütün əşyaları təzədir. Sadəcə qərarı gəlib ki, ölkəsini dəyişsin. Cəmi 59 500 manatı tam əşyalarla birgə satılır. Yerləşir Xırdalan şəhəri. Humanitar Kollec, keçmiş texnikumun yaxınlığındadır. Cəmi 59 yarıma tam əşyalarla birgə bu ev çox əla bir qiymətdir. Əlavə məlumat üçün linkdə nömrəmi qeyd edirəm. Sizin də satışda eviniz, torpağınız, obyektiniz varsa mənimlə əlaqə saxlayın. Ha, həyətini də göstərim sizə. İstilik sistemi bu evdə kombidir. Kombisi də təptəzə salafanda, heç işləmir. Əziz izləyicilərim, bu və ya digər evlər haqqında əlavə məlumat üçün linkdə nömrəmi qeyd edirəm. Sizin satışda eviniz, torpağınız, obyektiniz varsa mənimlə əlaqə saxlayın. Sağ olun.